İranda əxlaq polisi tərəfindən hicab qaydalarına tabi olmadığı üçün saxlanılan və daha sonra dünyasını dəyişən 22 yaşlı Məhsa Əminin ölümü ilə bağlı keçirilən etiraz aksiyalarının miqyası böyüyür. Yeni Avaz.com İsnai İstinadla xəbər verir ki, paytaxt Tehranın hicab küçəsində toplaşan qrup Əminin ölümünə və əxlaq polisi kimi tanınan irşad patrollarına etiraz edib. Qeyd olunur ki, hakimiyyət əleyhinə şüarlar səsləndirilməsinin ardından təhlükəsizlik qüvvələri nümayişçilərə müdaxilə edib. Fars Xəbər Agentliyi bəzi qadın nümayişçilərin hicablarını çıxararaq hökumətinə qarşı şüarlar səsləndirdiyini yazıb. Bildirilib ki, hadisə yerinə gələn təhlükəsizlik qüvvələri dəyənək və biber qazı ilə etirazçıları dağıdıb. Sosial mediada yayılan görüntülərdə təhlükəsizlik qüvvələrinin nümayişçilərə sərt müdaxilə etdiyi və bəzilərinin nəzarətə alındığı görülür. Qeyd edək ki, İranda hicabını düzgün geyinmədiyi üçün polis tərəfindən saxlanıldıqdan sonra dünyasını dəyişən 22 yaşlı Məhsə Əminin dəfnindən sonra ölkənin qərbində etiraz aksiyaları başlayıb.